Müdafiə Nazirliyinin mətbuat xidmətinin keçmiş rəhbəri Eldar Sabiroğlu oğlu Rüfət Səfərovdan imtina edib. Bu barədə Eldar Sabiroğlu oğluna məktub yazıb. O, Rüfətə artıq atası olmadığını, hətta cənazəsinə gəlməməyi vəsiyyət edib. Məktubu Rüfət Səfərov Facebook səhifəsində paylaşıb, məsələ ilə bağlı Eldar Sabiroğlu ilə əlaqə saxladıq. Eldar bəy faktı təsdiqləsə də məsələ ilə bağlı geniş məlumat almaq üçün Rüfət Səfərovla əlaqə saxlamağı məsləhət gördü. Eldar bəy, Rüfət Səfərovdan imtinanızdan bağlı bir məktub daxil olub, doğrudurmu? Bəli, doğrudur. Eldar bəy, sirr deyilsə səbəblərini öyrənmək olarmı? Səbəb nə idi? Rüfətin... Yox, qadasıdır, seç bir səbəb öyrənmirəm. Özündən zəngiliyin özü daha yaxşı səbəbləri zəngilir. Bu ola bilərmi onun siyasi fəaliyyətindən bağlıdır? Siz özünə zəngiliyin, xayiş edirəm. Mövzu ilə bağlı açıqlama almaq üçün Rüfət Səfərovla əlaqə saxlamaq mümkün olmadı. Qeyd edək ki, Rüfət Səfərov Zərdab rayon prokurorluğunun sabiq müstəndiqi olub. O, rüşvət almaqda təqsirləndirilərək 9 il müddətinə azadlıqdan məhrum edilmişdi. Bu ilin martında Prezident İlham Əliyevin sərəncamı ilə əfv olunaraq azadlığa buraxılıb.